Alim Akademik Zəlfi Əliyev anandan olmasının 92-ci il dönümü münasibətilə Salyanda keçirilən tədbirdə rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov qeyd edib ki, Zəlfi Əliyeva qədər bilən xalqımızın yaddaşında görkəmli alim və ziyalı, vəfalı ömürgün yoldaşı, qayğıkeş ana, yüksək mənəvi keyfiyyətlərə malik vətəndaş kimi qalıb. Rayon Mərkəzi Xəstəxanasının göz xəstəlikləri şöbəsinin müdiri Tünzəl Əsədova akademikin müxtəlif göz xəstəliklərinin müalicə və profilaktikasına dair fundamental tədqiqatları eləcə də əldə etdiyi uğurlardan danışıb. Bildirilib ki, ömrünü insanların sağlamlığına həsr edən bu nəcib insan neçə xəstəyə dünya işığı bəxş edib, oftalmologiya elminə fundamental töhfələr verib. Çıxışlarda alimin şərəfli həyat yolunun hər birimiz üçün örnək olduğu vurğulanıb, sonda sənədli film nümayiş olunub. Görkəmli oftalmologiya